Allah rəhmət eləsin. Gəni-gəni rəhmət eləsin. Nə deyiblərsə düz deyiblər. Düz deyiblər ki, günah öləndədir. Günah öləndədir. İndi mənim sözüm buradan o bəzi-bəzi cındırlar var, cındırlar. Mən canlı açanda mənim də canlıma gəlib girir. Mənim canlımdan çıxıb gedir ailəsinin canlısına girir. Başlayır söyüşlər yazmağa. Utanmırsan? Səni də bir qadın doğub da, səni də dünyaya bir ana gətiribdir. Sən bu millətə bir hörmət qoymursan, qoymursan. Sən evində bir qadın xeylaqlarına niyə hörmət qoymursan? Sənin də evində anan var, sənin də evində bir bacın var, sənin də nəslində bir qadın xeylağı var. Utanmırsan, sən söhüş yazırsan. Ay, abala, Nizami Gəncəvi Allah rəhmət eləsin. Nizami Gəncəvi hələ 12-ci əsrdə yazıb. O 12-ci əsrdə uzaq görə şair olubdu. İndiki əsrə görə yazıbdı. Yazıbdı ki, cavahir olsa da eşşəyin yükü yenə eşşəkdir. Parıldar tükü. Evlada pis deyib söymə dünyada. Onda söhüşləyən olacaq o da. Ay, cındır, ay, tiryapka. Bir özünə hörmət elə. Mən demirəm mən, kimsə sənin sabahları tapacaq, o başına mısmar çalacaqdır. Onda ağlın istəyirsən, başına gəlsin. Utanıb yerə girmirsən, hə? Sən gəlirsən, sən mənim tayım düşümsən, gəlib, girirəm səhifənə, səhifənə baxıram, sənin cəmi cümlətənə 60 dənə izləyicin var. Öl boynunu yerə soğum da sənin. Gördün mənim izləyicilərim sənə qarşı orada nə söhüşlər yazdılar? Özümə hörmət elə, hörmət qazan. Pisliyə nə var ki qazanmağa? Pisliyə 10 dəqiqənin içində qazanarlar. Ağıllı ol, yekik kişisən, hə? Yekik kişisən. Heç olmasa da səni dünya bir gətirən anıya hörmət elə. O anıya söydümə. Qanacağın mərfətin olsun. Özünə yığış. Demirəm mən, kimisə bir gün əlinə keçək etsən, sənin nəslində tökülsə, sən onların əlindən ala bilməyəcəkdir. Yazıq sənə, adam xain olmaz, adam paxıl olmaz. Niyə ölürsən? Niyə ölürsən də, bax, sənin fikrin nədir, mən bilmirəm. Niyə ölürsən də? Bax, niyə xainlığın düzənin bu millətə? Qarnında ona görə ki, qurt var. İstəmirsən, paxılsan. Ancaq bircə əvəz qalıb, bala. Sənə aparalar, sənin qanını çəkələr, sənin qanında erməni qan axır. Sənin qanını get, nəslini yoxlat. Yaqın sənin nəslində bir erməni izi düşübdür. Sənin qanını çəkib dəyişməkdən başqa əvəz yoxdur. Ağıllı ol, ağıllı.